Xaçmaz rayonunda canavarlar təsərrüfata hücum edib. Onanın verdiyi məlumata görə hadisə rayonun Bəbəli kəndində qeydə alınıb. Yırtıcılar kənd sakini Rəhman Məmmədova məxsus 30 baş qoyunu parçalayıb. Onlardan 15-i tələf olub, 15-i isə müxtəlif dərəcəli xəsarətlər alıb. Son zamanlar bu kimi halların artmasının başlıca səbəbi işğal altında olan torpaqlarda yaşanan gərginlikdir. Bunu Real TV-yə Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Xidməti aparatında Heyvan Sağlamlığı və Baytarlıq Xidmətləri şöbəsinin müdiri Ramiz Salmanov bildirdi. 20% torpağımızın erməni qəsbkarları tərəfindən işğal olunması nəticəsində həmin o 20% torpaqlarda populyasiya eləyən vəhşi təbiət heyvanları, tülkü, canavar, çaqqal, ayı, qorşuq və digər sürünənlərə qədər, gəmiricilərə qədər olan bütün vəhşi heyvanlar topun, tüfəngin, nədər deyərlər, odun alovun səsindən qorxub qaçaraq Azərbaycanın dinc ərazilərinə gəlib doluşurlar. Azərbaycanın özündə də təbiətdə həmin canlıların populyasiyası var. Belə götürək ki, müəyyən dövrdə ərazidə demək vəhşi heyvan özünün yaşadığı əraziyə digər heyvanların gəlib dolmasının həmişə mübarizə aparır ki, kənardan heyvan gəlməsin. Hərəsi bir neçə kvadrat kilometr mi deyim, metr mi deyim, yəni müəyyən bir ərazidə yaşayırlar. Onlar öz qidalarını oradan təmin edirlər və həmin o arealdan kənara çıxmırlar. Qeyd eləyək ki, bu 20% torpaqlarda olan vəhşi təbiət heyvanları da gəlib bunların üzərinə gələndə artıq demək olar ki, 20% təbiətdə olan heyvanların sıxlığı artır. Bu sıxlığın artması nəticəsində də demək istər-istəməz heyvanlar həmi qidalanma, qida tapmaq nöqteyi nəzərindən çətinliklə qarşılaşırlar. Həmi bir-birindən yola getmək nöqteyi nəzərindən müəyyən problemlər yaranır. Bax, bunun da elə əsas səbəbi, başlıca səbəbi həmin o vəhşi heyvanların demək insanların yaşadığı, məskunlaşdığı meşə ətrafı kəndlərə, onlar rayonlara gəlib məcburiyyət qarşısında soxulurlar və orada da bu fəsadları törədirlər. Şöbə rəisi bu kimi hallardan uzaq olmaq üçün heyvandarlıqla məşğul olan şəxslərə məsləhətini də verdi. Çobanlara, sahibkarlara, heyvandarlıqla məşğul olan bizim iş adamlarına məsləhətim olar ki, maksimum dərəcədə ən çox bu meşə ətrafı rayonları daha çox mən qeyd etmək istəyirəm. Çalışsınlar heyvanları saxlayanda biraz daha ehtiyatlı olsunlar. Məsələn, tövləyə ondan bir yerə saxlanca yerinə salanda bir aqrojeniyasının onların ətrafın hasarlanmasıdır, çəpərlənməsidir, möhkəm eləsinlər. Ondan sonra onlarda yəqin ki qanunvericiliyə uyğun olaraq onlarda of tüfəngi də olmalıdır. Yəqin ki, də varlarıdır. Yəni, ayaq sayıq olsunlar. Çobanlar gedib heyvanı harasa bir saxlayanda bir yerə növbə ilə gözətçi qoysunlar ki, heyvanlar sahibsiz buraxmasınlar. Həmi sahədə otarılan zaman, həmi elə gətirib, otalaqdan gətirib fermə və yataq ətrafında onların dincəlməsini keçirən zaman onları nəzarətsiz buraxmamaları mən məsləhət görürəm və bu istər-istəməz heyvandarlığa ziyan vurur, bizim insanlarımıza iqtisadi ziyan vurur və təbiətdə olan heyvanların da bu sahədə quduzluqla yoluxma riski daha yüksək olur. Ramiz Salmanov sonda bildirdi ki, bir sıra Avropa ölkələrində yırtıcıların quduzluğa görə mühafizəsinin təmin olunması məqsədi ilə təbiətdə olan vəhşi heyvanlara qarşı peyvəndləmə işləri aparılır.